Hususi karantin rejiminin sertleştirildiği şehir ve rayonlarda bugünden itibaren masaj ve hamam hizmeti istisna olmakla berberxana, güzellik salonlarının faaliyetine ve kozmetik hizmetlerin gösterilmesine icazə verilir. İGAZ haber verir ki, bu haqda Nazirlər Kabineti yanında operativ qərargah məlumat verib. Qeyd edək ki, Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Siyəzən və Şəki rayonlarında isə mövcud sanitar-epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il 5 avqust saat 06:00-ə dək sərtləşdirilmiş xüsusi karantin rejimi davam edəcək.